Gözəl dəniz kənarı kurortu və yaşayış kompleksi olan Sibris Resort'un əziz izləyicilərinə və həvəskarlara salam. Burada siz təmirli və ya təmirsiz, hətta açar təslim mənzilləri ala bilərsiniz. Bugün isə sizə Park Residence layihəsində təmirsiz mənzillərin necə göründüyünü aydın şəkildə göstərəcəyik. Liftin köməkli ilə 4-cü mərtəbəyə qalxdıq. Gördüyünüz kimi polad qapı artıq quraşdırılıb, mənzilə kimi kommunikasiya xətləri çəkilib. Gəlin girək içəri. Bu studiyadır. Sol tərəfdə gördüyünüz kimi sanitar qovşağı və şaxta. Burada mətbəx zonası və qonaq otağı. Mənzillər arası divarlar və daxili ara kəsmələr məsəməli beton, qobuston hörgü bloklarındandır. Üstünlüyü ondan ibarətdir ki, onlar düzəldilməyə ehtiyac duymurlar. Buna görə də divarları asanlıqla rəngləyə bilərsiniz. Mənzillərdə panoramik pəncərələr, külək və rütubətə davamlı Sibris üçün xüsusi olaraq hazırlanmış Reyners Belçika profilləri var. Otaqdan isə siz sürüşmə şüşə qapılar vasitəsilə eyvandan çıxıb Mavi Xəzərin gözəl mənzərəsindən həzz ala bilərsiniz.